Yani Üniversitesi'nin teşebbüsü İrel'den çıktı. Bu düşerce farklı bir düşerce, onu demiyorlar. İlk defa ki hem say tercibine, hem programının zenginliğine, hem böyle uğurlu iştirakçıların seçimine göre, rengarenliğine göre böyle bir tedbirle karşılaşıyorum. Programın esas meselesi Azerbaycan'da insan kapitalının inkişafıdır. Bugünkü gençlerimizden ibaret intelektüel kapitalın inkişafıdır. Bu yay üniversitesinin eğer tercibine baksak, görürsünüz ki burada 130 nöfer gənc lideri var. Ve bu tedbirde ülkemizin bütün ali mektəblərinin, tələbə təşkilatlarının rəhbərləri təmsil olunub. Ən fəal gənclər təşkilatlarının rəhbərləri təmsil olunub. O cümlədən irəli fəalları təmsil olunub. Geçen 5 ildə ən böyük uğuru, Azərbaycanın ən böyük uğuru, Azərbaycan dövlətinin, şəxsən Cənab Prezidentin ən böyük uğuru o oldu ki, ölkəmiz inkişaf etməmiş bir ölkədən inkişaf etməkdə olan bir ölkəyə çevrildi. Lakin inaqurasiya mərasimində, ikinci dəfə Prezident seçiləndə Cənab Prezident çox həm cəmiyyət qarşısında, həm dövlət qarşısında çox böyük bir hədəf qoydu. Və o hədəf ondan ibarətdir ki, artıq növbəti hədəf Azərbaycanı inkişaf etməkdə olan ölkədən inkişaf etmiş ölkəyə çevirməkdir. Belə bu baxımından burada cəmiyyətlə dövlətin çox güclü həmrəliyinə ehtiyac var. Yəni o həmrəli inkişafda özünü göstərməlidir. O həmrəli özünü daha çox yetişdirməkdə özünü göstərməlidir. O həmrəli hər bir insanın öz peşəsini ən yüksək peşəkarlıqla icra etməkdə özünü göstərməlidir. Məsuliyyət daşımağa hazıram. Ayrı insanların sahib olduğu biliklərin müzakirə olunduğu, ayrı-ayrı biliklərə, ayrı-ayrı peşələrə, ayrı-ayrı dünya görüşlərinə sahib insanların bir araya gələcəyi mühitlərə ehtiyac var. Və o mühitlərə gələrək insanların ünsiyyətdə olacağı və onları düşündürən suallara bərabər cavab tapacağı, biliklərini paylaşacağı, dolayısıyla hər kəsin hər kəsdən faydalanacağı bir mühitə ehtiyac var. Bəlkə də məhz buna görə irəliyə bugün ehtiyac var. Ki bugün məhz gördüyünüz kimi ən fəal gənclər irəliyə üst tutur. Üst tutaraq həm özlərini inkişaf etdirir, həm də irəlini inkişaf etdirir. Çünki irəlinin ilk gündən vizyonu bundan ibarət olub ki, irəli də əsas prinsip, əsas fəaliyyət prinsipi təşəbbüslər olmalıdır. Yəni, bizim fəaliyyət modelimiz gənclərin təşəbbüslərinə əsaslanan bir proqramlar dizayn etməkdir, proqramlar hazırlamaqdır ki, bu proqramlar, bu istənilən bir bizdəki layihələrin proqramı, təklifi gənclərin özündən gəlsin ki, gənclər özlərini tapa bilsin bu layihələrdə. Bərərdik gülüşə, birimiz çağırardık. Bən üşə, bən də düşə, boylanırdık güneşə. Belələrdik gülüşə, birimiz çağırardık. Bən üşə, bən də düşə, bizdən sizə, bizdən sizə kim düşə? Bizdən sizə, bizdən sizə kim düşer?